Bu 3 il ərzində həmi biz ataoğul yox, dost kimi. Mən hər həftə onun yanında olmuşam. Hər həftə. 10 lap uzağı belə götürəndə 10 gündən bir 10 gün çəkməyibdi ki, mən Elgizin yanında olmuşam, dərdləşmişik. Belədir, belədir indi. Elgiz Allaha şükür, hamı bilir ki, 2 dənə akademiya qurtarıbdır. Ondan əlavə necə deyərlər? Sabatlı uşaqdır, hamı da bilir, Türkiyədə oxuyubdur. İndi gəldi bura, neysə, bəladır da, düşdü. O da gözlənilməz bir bəla idi. Mən kitab daşımaqdan yorulurdum. Bir 1000 dənə kitab aparmışam. Ondan sonra bunun testləri çıxdı içərdən, yazdı. Birinci sinifdən, nə bilim mən, dördüncü sinifə, dörddən səkkizə test yazdı. Riyaziyyat testləri. Onu da beğendiler. Mən əslində dünən qiyaslanan telefonla danışmışdım. O mənə siyaha vermişdi. Bu siyahalar bugün götürdüm, getdim bazara ki, onun bazarda olan mermiyyəsini alım. Və orada mənə zəng gəldi ki, bəs Aygün Cəfərova sağ olsun. O mənə dedi ki, Şura xanım, gözünüz aydın, qiyas azadlığa çıxır. Orada eşitdim. Sözünüzü dondum qaldım. Yəni, gözləmədiyim bir şey idi. Qiyas ki, bu 3 il ərzində heç vaxt bir an olsun ki, onların aksiyası dayandırılmayıb. Eləyənlərin, o aksiyaları eləyənlərə hər birinə təşəkkür edirəm. Hər birinə alnından öpürəm. Zəhmətlərin haqlarını halal etsinlər. Çünki qiyası hər zaman, qiyası bayramı hər zaman yadlarında saxlayıblar. O insanlara təşəkkürümü bildirirəm. Qardaşım Muradın azadlığa çıxması əlbəttə ki, bizi sevindirir. Bizlə bərabər Azərbaycanda çox sayda insanlar sevinir. Amma həqiqətin gözünə dik baxmaq lazımdır. Bu sevinc yetimin papağın başından götürüb, sonra ona qaytarlarkən verilən sevinc kimi bir sevincdir. Ona görə ki, Azərbaycanda hələ də siyasi məhbus problemi aktual olaraq qalır. Hələ də zindanda bizim əqidədaşlarımız, qardaşlarımız var. Murad 2014-cü ilin avqustundan zindanda idi. Heç bir kriminal cinayət etmədiyi halda onu sırf mənə görə, mənim fəaliyyətimə, siyasətçi və jurnalist kimi fəaliyyətimə görə girov götürmüşdülər. Bugün o addımdan geri atıldı. Bu, yaxşı bir addımdır və mən istərdim ki, Azərbaycan hakimiyyəti özündə iradə tapıb belə hallara son qoysun. İnsanlara düşüncə azadlığına görə, fərqli fikrə görə bu şəkildə zülm vermək olmaz, onlara qarşı bu şəkildə qanunsuzluq etmək olmaz.